Allah'a necə ümid eləsən, elə davranacaq. Bu hədisi mən hər il deyəsən danışmışam. Təzə söz danışmağın zamanı deyil, burada biz dərs keçmirik ki. Biz gəlmişik Allah'la münacat eləyə. Bəzi o dastanlar var ki, adama xüsusi təsir eləyir. Yatmış o vicdanlarımı istəyirəm, oyansın bu gecə. İmam Sadiq aleyhisselam buyurur ki, elə ki cənnət əhli getdi cənnətə, cəhənnəm əhli getdi cəhənnəmə. Elə ki bölündü, bəzi adamlar qalıb ortalıqda, Allah deyər birinə ki, bunu aparın cəhənnəmə. Bizim kimi günahkar birinə. Əlindən tutub mələklər apararlar cəhənnəmə. Deyir, bunu cəhənnəmə aparanda bu hey çönər arxaya baxar. Adam onları bir söz demək istəyir arxaya. Gedə-gedə başını aşağı salıb gedir, arada dayanıb arxaya baxar. Allah deyər, saxlayın, deyəsən sözü var. Mənim bəndəm, elə bil sözüm var. Deyir, Allaha deyər, fəyəqul, ya Rabbi, mə kənə zənnibik. Deyir, ilahim, mən heç belə güman eləməzdim, mən gözləməzdim məni cəhənnəmə aparasın. Mən başqa gözləntidəydim. Mən gözləməzdim ki, belə davranasan mənimlə, məni aparsınlar odun içinə. Düzdür, mən günahkar idim, kafir ki deyildim. Mən günahkar idim, amma sənə kafir deyildim. Allah soruşar, abdi, mə kənə zənnükəbi, mənim bəndəm, bəs mənə gümanın nə idi, bunu gözləməzdim, bənə gözləyirdin, nə gözləyirdin? Fəyəqul, ya Rabbi, kənə zənnibi ki, ən təğfirəli xətiyyəti və təskununi cənnətək. Mən gözləyirdim ki, sən mənim günahlarımı bağışlayıb məni cənnətə aparasan. Mən səni belə Allah bilirdim. İndi qulaq asın, qulaq asın. Allahı istəyirəm, az da olsa bu gecə tanıyaq. Allah deyər mənim mələklərim, and olsun izzətimə, cəlalıma, məqamıma, əzəmətimə. And olsun mənim cəlalıma, məqamımın böyüklüyünə ki, mənim bəndəm yalan deyir. O dünyada yaşayanda bircə dəqiqə, bir an mənə bu cümanda olsaydı ki, mən onu bağışlayacağım, onu indi cəhənnəm odu ilə qorxutmazdım. Amma buna baxmayaraq, indi ki yalan danışdı, buradakı yalanını da bağışladın. İndi ki ümidləndi, deyir, mənim səndən gözlədiyim başqaydı, o gözlədiyinə görə şahid olun, bağışladın. Belə Allaha günah eləyərlər, nə qədər gözəlsən sən, nə qədər yaxşısan sən, nə qədər rəhəmlisən sən və nə qədər pisik biz. Nə qədər nalayiqi biz. Sən nə qədər rəhəmlisən, sən nə qədər mərhəmətlisən, sən nə gözəl Allahsan və nə pis bəndəyi biz. Sən heç kəsə qapından əl boş qaytarmırsan. Necə ümid eləsən, elə davranacaq. Canım fəda olsun bu gecə başı zərbətlənən Əli ibn Əbi Talib əleyhissalama Kumeyl duasında nə gözəl sözlər deyir Allaha. İrham mən rəsə malihir rəca. Deyir İlahi, o kəsə rəhm elə ki, malik olduğu ən böyük şey ümididir. Ümidindən başqa heç nəyi yoxdur. Kim belə bəyan eləyə bilər sözü bu gözəldiyi də? O kəsə rəhm elə ki, nəyi varsa ümididir. Ümidindən başqa heç nəyi yoxdur. Sənə ibadət eləyən üzləri yandıracaqsan, Allaha deyir. Sənin təklifi təsdiq eləyən qəlbləri yandıracaqsan, bu üz ki sənə səcdə eləyib, onu cəhənnəmə atacaqsan, heyhat, heyhat, mümkün deyil. Ma hakəzə zənnubik, bu sənə yaraşmaz, sən belə eləməzsən. Və silahu xulbuka, deyir o kəsə rəhm elə ki, onun silahı gözyaşlarıdır, ağlamağıdır. Silahı ağlamağıdır. Səni təhdid edirəm. Bilirəm nə qədər rəhimlisən. Deyirəm ilahi bağışlama, sonra ağlayacağım. Allah deyir ağlama mənim bəndəm. Bağışladın. Tək narahat olma. Ya səri ər-rıza. Ya səri ər-rıza. Ey tez bağışlayan. Ey tez razı olan. Ey tez razı olan. Fürsət gözləyirsən ki, biz gələk bağışlayasan.
Bəs bir saatdir kumelini oxuyursan ya Ali İbn Əbi Talib. Ona görə ki, bəndəlik ədəbi bunu tələb eləyir. Yoxsa bağışlanmaq üçün bir saat yalvarmaq lazım deyil. Mənim yəqinim var, Allaha and olsun deyirəm. Mənim yəqinim var ki, evinizdən çıxıb bura gəlirdiniz. Evdən çıxıb bura gələndə yolda bağışlayıb Allah. Mən Allahı belə tanımışam. Mən Allahı belə tanımışam. Mələklərə deyib, gül səpin, nur səpin bunun yollarına, bəndəm mənə tərəf gəlir. Möhtəşəm hadisədir. Məndən qaçan bəndəm mənə tərəf dönür. Gedin onu qarşılayın, gedin onu, ona müjdə verin, bağışlanmaq müjdəsi verin. Evdən çıxandan bağışlayıb, bura gələndən daxil olandan bağışlayıb. Bəlkə də Quranı başımıza qoyanda göydən nida gəlir, götür Quranı, bəsti yalvardın, bəsti mələkləri ağlattın, hamvızı bağışladın. Bu ümidlə gedək Allahın qapısına. Ələl-əsəlam deyir, irham zəfə bədəni, ilahi bədənimin zəifliyinə rəhm elə. Bədənimin dözümü yoxdur cəhənnəmdə yanmağa. İrham zəfə bədəni, Allah götürər bu sözü. Allahın ürəyi gələr yandırmağa belə adamı. Musa aleyhisselam ağlaya-ağlaya Allaha dedi, İlahi elə bir şey gətirmişəm ki, səndə yoxdur. Düzdür, sənin rəhmət xəzinən genişdir, amma mən elə şey gətirmişəm. Mənim qədallıq boxsamda da bir şey var ki, o səndə yoxdur. Dedi, Musa nə gətirmişsən ki, məndə yoxdur? Dedi, mən sınıq qəlb gətirmişəm, göz yaşı gətirmişəm. Mənim də sərvətim budur. Mən də buna ümid eləyib gəlmişəm. Günahkar ölmüşdü, meydini atmışdılar. Demişdilər, buna namaz qılmayacaq. Bədəni qalıb çürüyirdi. Allah Peyğəmbərinə vəhy eləyir. Mənim Peyğəmbərim, get özün namazını qıl, apar salihlər qəbristanında bastır. İlahi, bu günahkarı anası bundan qaçır. Hamı bundan üst çevirib. Sən bunu bağışlamsan, necə bağışladın? Deyir, mənim bəndəm ölüm yatağında ağlaya-ağlaya deyirdi, Ya mən ləhud dünya vəl ahirə. İrxəm mən leysə ləhud dünya vəl ahirə. Ey dünyanın ahirətin sahibi, rəhm elə o kəsə ki, nə dünyası var, nə ahirəti. Biz də deyək bu gecə, ya mən ləhud dünya vəl ahirə, irxəm mən leysə ləhud dünya vəl ahirə. Bağışlanmaq istəyək,